El vagye vagye suresi mekke'de nazil olmuştur doksan altı Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla Hemin hadisenin, kıyametin baş vereceği zaman. لَيْسَ لِوَقَعَتِهَا كَاذِبَةً Onun baş vermesinde yalan yoktur. Ve kiminse onu yalan sayması layıklı iş değil. Alçaldan ve ucaldandır. Yaradılış alemini alt üst eden, Sonra küfür ve itaatsizliği ehlini alçaldan, Təqva ve iman ehlini ucaldandı. İzâ rüccetil ardu Bu yerin həmin titrəyiş ilə möhkəm titrəyəcəyi zaman Wan busatil cibalu fassa Dağlar möhkəm dolandırılacaq və parçalanacaqdır. Taqanət hafā Bileliyle dağınık toz halına düşeceğidir. Veküntüm Ve siz üç desteğe bölüneceksiniz. Ve 1-ci dəstə sağ tərəf əhli Nədir sağ tərəf əhli Saadat və xoşbəxtliyin təcəssümü Wa ahb ul-mishama Wa ahb ul-mishama 2-ci dəstə sol tərəf əhli Nadir sol tərəf əhli şər və bədbəxli təcəssümü. Unsabqun sabqun. 3-cü dəstə. İmandə öncül, təqvadə qabaqcıllar. Ulā Onlar Allah'ın dergâhına yakın olanlardı. Onlar nimet dolu cennet ve bağlarda olacaklar. Sülletüm minel evvelin Böy bir deste geçmişlerden, keçmiş masumlardan. Ve ahirin. Bir azı da sonrakilerden, son ümmetin masumlarından. Ala Gızıldan Kızıldan daşgaşla daşkaşla bezedilmiş ve bir sıraya düzülmüş tahtlar üzerinde Onlara söykenmiş halde bir-biri ilə qarşı-qarşıya. Yaṭūfu ʿalayhimul dānim muḫalladūn Onların dövrəsində tərəvət və cavanlığı həmin şəlik olan və qolbağı taxmış oğlanlar da olanacaqlar.

Ondan o şarabdan ne başları ağrıyar, ne de ağıllarını itireller. Ve Ve seçtikleri meyvelerle. Ve lahmi maştehun ve meylləri çəkən quş əti ilə və hurun ayin və orda onlar üçün ağdərili iri gözlü gözəl qadınlar vardır. ka'amsalil lu'ilma Sədəftə gizlənmiş inci kimi ki, nə rəngi dəyişib, nə də kimin səhili toxunub onlara. Cəzâ bimâ kanû yəmlûn Dünyada etdiklərinin yaxşı əməllərinin mükafatı olaraq لا يسمعون فيها لغوا ولا تأثيما همين جنت دردا أسلا بيهودة و جناح سوز درشت جايلر إلا قيلا سلاما سلاما سلام عليك سلام عليك دم وأصحاب اليمين ما أصحاب اليمين sağ tərəf əhline gəldikdə isə nədir sağ tərəf əhli əməl dəftərləri sağ əllərinə verilmiş mübarəklər fī sidrim maḫdūd çikansız sidr ağacları bağları içərisində waṭaḥim Meyveleri birbirinin üstünde oturmuş banan ağacı. Ve zillim Ve uzanan daimi kölgelik. Ve ub və şelalələrdən tökülən su 1 fənki hənkin kəsir və növ rəng və xüsusiyyətləri baxımından fəravan meyvələr Lə məqtu'əti və lə mənnu'a. Ah. Nə tükənəndir, nə də istifadəsi qadağan. Və furuşim marfu'. Hündür və bir-birinin üstünə salınmış döşənəcəklər və ya xasiyyət və gözəlliyi çox üstün olan zəvcələr inna ensha'nahu insha'a əlbəttə biz onları məxsus xilqətlə doğulmaqdan ayrı bir yolla möcüzəvi şəkildə və ya hüd dünyadakı mömin qoca qadınların yaradılışını yeniləşdirməklə yaratmışıq fənja'alnâhunna abkâ beləliklə onları həmişəli olaraq bakirə etmişik Hem de erlerini seven veya birbiriyle yahut erleriyle yaşıt. Bunların hamısı sağ taraf ehli üçündür dun lan tum Onların böy bir destesi geçmişlerden geçmiş ümmetlerden vasul lan tum Ve, Ve böy bir destede sonraklardandır صم ما وأصحاب الشمال ما أصحاب الشمال صوت طرف أهلنا نجل ديسا ندر صوت اهل أهلي أمل دفتر Sol əllərinə verilmiş bədbəxlər. Mīsmūmīhəm. Və ullim <Sessizlik> min yahmūm. Onlar içlərində nifuz edən odun və qaynar suyun hərarəti içərisində və qatı qara tüstünün kölgəsindədilər. la varidun və ləkrim nə şərəndir nə də istirahət etmək üçün xeyirli və yararlı in

bil alazim və həmişə Allahın əhdlərinə qarşı böyük vəfasızlıqlara israr edirdilər. O kəmnu yekuluna izamitna və kunnatrabu alə məb'u'sūn və deyirdilər məğer biz ölüb torpaq və sümük parçaları olduqdan sonra doğrudanmı dirildiləcəyik əvə Bizim atababalarımız da diriltilecekler. Kul <laughs> inna l-awli na'l-akhirin de şubhasız əvvəllər də sonuncular da mütləq məlum günün qiyamətin vədə yerine tərəf toplanılacaklar. dum Sonra siz, ey peygamberliği ve kıyameti inkar eden azgınlar. La min şecerim kûm görünüş dad ve iyi pis olan zekkum ağacından yiyeceksiniz tamadînun minhel butûn belâlî ile karınlarınızı onunla dolduracaksınız Bən şaribun alayhi min alhamim Onun üstündən qaynar su içəcəksiniz. Bən şaribun şurbanhim Susuzluğa düçar olmuş dəvə kimi içəcəksiniz. هذا نزلهم يوم الدين. بو تشزاجن اون رجا استرلان إلك خدمتر. نحن خلقناكم فلولا تصدقون siz biz yaratmışıq. Məsləhətin üçün dünyada tövhid və risaləti eləcə də axirətdə yaradılışınızın yeniləşəcəyini təsdiqləmirsiniz. İn fara'eytum ma tum nun Uşaqlığa nütfədən nə axıtdığınızı görmürsüz? Ən siz yaradırsınız, yoxsa biz Yaradanı? Onu kamil insan olana kimi müxtəlif mərhələlərdə siz yaradırsınız, yoxsa yaradan bizik? Nəhnu qaddərnə vəyinəkumül məutə və məhnu bismubiqin Sizin aranızda ölümü, onu doğuran səbəblər, müddət tez və gec olması baxımından müəyyənləşdirən bizik və biz istəy və iradədə əsla məğlub olmuruq alâ Dünyada okşarlarınızı sizin yerinize koymak, hemişe bir desteni aparıp benzerlerini getirmek, Və axirətdə o rəy uyğun olaraq sizi yenidən bilmədiyiniz hal və surətlərdə yaratmağımız üçün. Walaqad alimtum an tulu falatadkarun bəhssiz siz dünyada ilk yaradılışı necə yaradıldığınızı və həmişə dəyişməydə olmağınızı bildiniz. Bəs nə üçün ibrət götürmürsünüz? Əfəra'itumma ma tərəsun. Heç əxdiyinizi görmüsünüz? أأنتم تزرعونه أم نحن الزارعون Onu siz bitirirsiniz yoksa bitiren bizi. لو Əyar qəti şəkildə istəsək onu mütləq çörçəpə çevirərik və siz təəccüb və təəssüflə deyərsiniz İnnaməl-ummurumun Həqiqətən biz ziyanə uğramışıq. Bəlməhnum məhcurumun

yağış doğan ağ buluttan siz nazil ettiniz yoksa bizi nazil eden <laughs> Eğer istesey onu açılıştırarık. Bele ne için şükretmirsiniz? Ef <laughs> raeytum Hiç yandırdığınız odu görmüsünüz? <laughs> Onun ağacını siz yaratmışsınız yoksa bizi yaradan? نحن جعلناها تذكرة ومتاعا للمقوين Biz onu yada salmak, kıyamet odunun yada salınması ve misafirler için behrelenme vasıtası etmişik. Təsbih bi ismi rabbik el-azim Buna görə də əzəmətli Rəbbinin adını zikr et və onu hər bir eyb və noksandan pak bil. Vəna Belâlikle and olsun ulduzların geniş semadaki yerlerine onların batma ve düşme zamanına ve Kur'an'ın hisselerinin nazil olma vaktarına Ve inne nûl kesmün elbette eğer bilseniz bu büyük anttır çünkü birincisi Allah'ın yaratılışta tuvhid ve güdretinin ikincisi ise onun idare etmeyde hikmet ve merhametinin delillerindendir inna hule kur'anun kerim. Həqiqətən bu göndərənin və onu qəbul edənlərin yanında kərim, çox gözəl təriflənmiş, qiymətli və əziz bir Qurandır. Fī kitābin maknūn O, örtülü bir yazıda və hər bir dəyişiklikdən qorunmuş lövhədədir. Lə yəməsu illəltəhərun Ona həmin yazılmış lövhəyə cismanilik və günah tutqunluğundan paç mələklərdən başqa heç kəs toxunmaz. Bu Qur'anın xətlərinə şəriətin buyurduğu qaydada paçlanmış paqlardan başqa heç kəs toxunmaz. Onun mariflərini əxlaqi rəzilətlərdən paçlanmışlardan qeyrisi bilməz. Onun arifana həqiqətlərini yalnız məbutdan qeyrisinə ürək bağlamayan paqlar dərk edəllər. TENZİLUM MİR RABBİL alemin. O, alemlerin Rabbi tarafından Lövhe, oradan Cebrail'e, ondan da Peygamber'in kalbine ve oradan da cemiyete nazil edilmiştir. أَفَبِهَذَا الْحَذ۪يفِ أَنْتُمْ مُدْهِنُونَ Bu çalamla, insanlara değilmiş bu Kur'an'la boş ve yüngül davranırsınız. وَتَجَعَلُونَ رِزْقَكُمْ أَنْ ve onu tekzip etmeyinizi ruziniz ondan olan ruziniz ve hemen ruzunun şükrü edirsiniz ve <Sessizlik> Belə isə nə üçün canınız boğaza ölümünüz çatan zaman O əmtum hinen izin tumurun Siz həmin halda özünüzün və ya can verməkdə olanın vəziyyətinə baxırsınız? Ve nahnu al-qurbu ileyhi minkum ve Biz ve meleklarimiz hemin can veren şahsa sizden daha yakınık lakin siz görmürsünüz Velanun la Bəli. be ne için eğer siz cezalandırılmayacaksınızsa Eğer doğruçusunuzsa. Həmin canı öz bədəninizə qaytarmırsınız. Və Bə ammā inna minar-muqarrabīn Beləliklə, əgər can verən həmin şəxs Allahın dərgahına yaxınlardan olsa Onda onun üçün asayiş, paşruzi ruzi ve neymet dolu cennet vardır. <Sessizlik> Ama eğer sağ taraf ehlinden olsa, onda ona, sana sağ taraf ehlinden salam vardır deyilecektir. Ve kellibinummin lakin eğer azmış təksib edənlərdən olsa ve nuzulum min hamim onda ona ilç xidmət qaynaq sudur Ontan selentun cehinnem. Və cehnnəmə daxil olaraq onun hərarətini dadmaq. İnna hə haza lahu vahd. Qul yaqin. Doğrudan da bu mətləb qəti və şübhəsiz bir həqiqətdir. فسبح باسم ربك العظيم odur ki öz rabbinin adını zikret ve onu her bir eyb ve noksandan paçpil. bil